salam, idman xəbəri ilə tanış olun. İngiltərənin Chelsea futbol klubunun məşqçisi Jose Mourinho 2016-cı ildə dərc olunacaq yeni Guinness-in rekordlar kitabına daxil edilib. Portuqaliyalı məşqçinin 5 nailiyyəti ona bu haqqı qazandırıb. Məşqçilik karyerasında keçirdiyi ev oyunlarında ən uzun məğlubiyyətsizlik seriyası, İngiltərə Premier Ligasında ev oyunlarında ən uzun məğlubiyyətsizlik seriyası, UEFA Çempionlar Ligasında qazanılan ən çox qələbə hesabında Çempionlar Ligasının 100 oyunu olan ən cavan məşqçi. İngiltərə Premier Ligasında bir mövsümdə ən çox xal alan bir şəxs kimi Guinness-in rekordlar kitabına düşəcək.